Səhərin əyləncəli verilişlərindən olan Touch Show-dan ekran qarşısında əyləşən bütün tamaşaçılarımıza sevgi dolu gün diləyirik. Qoy həyatın bizə bəxş etdiyi bütün gözəlliklər sizin olsun. Sabahınız xeyir olsun. Uşaqlar, necəsiniz? Siz yaxşı olanda artıq öyrəşmisiniz, yəni ki, danışmağa ehtiyac yoxdur. Jestlə deyirlər ki, yaxşıyıq, həmişə də yaxşı olasınız. Deməli, Xəzər nə olub? İndi Xəzərdən soruşanda ki, nə olub, deyəcək ki, hazırlaşırıq. Artıq ifa gəldi, bir də nə vaxt ifa olacaq, onu hələ... Nə deyirdi? Belə gözəl tuşdan sonra nə ola bilər? Hədiyyəni hardan qazanmaq lazımdır? Onun məkanını söyləmək olar. Bax, mən istəyirəm belə davam eləyim günümüzə, əziz tamaşaçılarımız. Mən istəyirəm ki, hər kəs hədiyyə qazansın. Hər kəsin hədiyyəsi olsun. Ehtiyacı olan hədiyyəsi olsun. Mən elə gəlir ki, bax, bu altınların içərisində olan hədiyyələr isə hər kəsin ehtiyacı olan hədiyyələrdir. Çünki televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, sonra elektrik çaydan, soba, kiçik xalça, bax, bunlar kimə lazım deyil, hər bir insana lazımdır. Hətta bu altınların içərisində qızıl üzük və avtomobil də var. Gedin, alın, qazanın. Çoxlu altın sifariş etmək və ya qazandığınız hədiyyəni əldə etmək üçünsə 055-874-7070 nömrələri sizin ixtiyarınızdadır. Efrimizə zəng etmək üçünsə 022-264-1212 nömrələrimiz artıq aktivdir. Bütün tamaşaçılarımız zəhv vura bilərlər, qonaqlarımızı salamlaya bilərlər və bugün qoyduğumuz mövzumuza qatıla bilərlər. E-mail poçt ünvanımız isə touchshow@kpstv.az. Əla, mən Taç ansamblini salamladım, ancaq bugün bizim qonaqlarımız elə ansamblda da əyləşiblər, xoş gəlmişsiniz. Ağdamdan musiqiçi qonaqlarımız var, Əliyev, Əliyevlər ailəsi, qoy belə deyim. Bir soyadınızı deyərəm ki, ayrı-ayrı adınızı söyləyərəm. Ramil və Zamiq qardaşları, xoş gəlmişsiniz, necəsiniz? Çox sağ olun. Deyirəm ki, Ramil, bəlkə siz keçəsiniz, divanda əyləşəsiniz. Və müğənni qonağımız var, Kəmaləddin Rəhimov müğənni Bərdədən gəlib. Sabahınız xeyir olsun. Necəsiniz? Xoş gəlib, səfa gətirmişsiniz. Gəlin, keçin, oturaq, görək, necə gəlmişsiniz? Nə var, nə yox, Ağdamda, Bərdədə nə gətirmişsiniz? Necə gəlmişsiniz? Əli boş mu gəlmişsiniz? Əli dolu mu gəlmişsiniz? Ürək dolu söz, musiqi. Onu nəinki mənə hədiyyəyi, bütün ekran qarşısında əyləşən bizim tamaşaçılarımıza gətirmişsiniz. Mikrofonu verin, elə bil sizinli Zamiq orada əyləşib deyən danışdırmayacağım. Sabahınız xeyir, necəsiniz? Mikrofonu zəhmət olmasa açın. Başdan başlayın. Sabahınız xeyir olsun. Xoş gördük. Xoş gördük. Biz bu kanalı sevirik və baxımlı kanaldır, baxırıq. Biz də həmişə sizi, kanalınızı bəyənliyik və biz də bizim bədii rəhbər olaraq qardaşım Ramil, dayımız olur Kəmaləddin, bizim gözəl müğənnimiz. Hə, qohumları başınıza yığmışsınız, hə? Bəli, üçlükdə birləşdik, dedik ki, çıxaq kanala. Ansambliniz yəni elə üçünüzdən ibarətdir, yoxsa? Yox, xeyr. Var, hə? Var, bəli, bəli. Prosto biz yəni üçünüz... Gələn üçünüz olmuşsunuz, hə? Aha, bəs yerdə qalanları nə üçün gətirməmişsiniz? Burada ansambl var idi, deyin, gözəl dedik. Bəs yerdə qalan ansamblidə olan uşaqlar qohumlardır, yoxsa necə? Hə, qohumlar deyil, bax, əgər qohumlar olmuş olsaydınız, indi siz də burada olardınız. Qohumlar özləri kim yaxında onları gətirib gəliblər. Elə deyil, elə deyil. Yox, elə ansambl, çox gözəl ansambl var, dedik, birləşəyən... Gözəl bir ifalar təqdim edəyən. Yəni ki, öz qarşısındadır. Bax, belə götürəndə bunu mən demirəm. Özünüz ki, qardaş gəlmişsiniz, day oğlunu gətirmişsiniz. Ancaq yerdə qalan yad ansamblin musiqiçilərindən heç bir adam yoxdur burada. Musiqiçi yoxdur, qoy belə deyim. Gələn dəfə olur yəqin ki, onlar da gələr. İnşallah. Deyir, yalan ayaq tutar, ancaq yerməz. Atalarımız belə deyərək bizi həmişə düzgün olmağa çağırıb. Bax, sizcə necədir? Düzdür. Heç yalan danışmırsınız. Çox fikirləşdiniz. Baxır da nəyə indi.
Elə siz gəlin burada əyləşin, gəlin musiqi ifa edəndə gedərsiniz. Görürəm hamıdan çox danışan sizsiz, siz də gedib əyləşmişsiniz orada. Mən bugün bunlara burada elə toy tutacağım ki, bax burada kokteyl hazırlayacaqlar. Hətta nəzərdə tutmuşuq ki, bugün burada yaxşı bir pəhriz salatı hazırlayaq. Görək indi onu kim hazırlayacaq. Aha. Çox sağ olun Tazira xanım, bizi dəvət etmişsiniz. Xoş gəlib, səfa gətirmişsiniz. Söhbəti dəyişməyin. Ha, çox artıq söhbət dəyişsin, fikir verirsiniz. Kanal çox baxımlı kanaldır. Çox sağ olun. Siz özünüz də gözəl veriliş aparırsınız. Çox şirin. Bütün insanlar da baxır sizə elə. Biz də dedik, elə yığışağın bu verilişə. Əla, çox gözəl yığışıb gəlmişsiniz. Doğrudan da... 500-ün bir dənə yalan olmalıdır, onsa hər yerdə elədir. 500-ün biri... Mütləq olmalıdır. Hə, Zamiq bəy, siz necə baxırsınız? İnsan yaşayırsa, insanlar yaşayırsa, o yalan belə yalan ola bilər. Yəni, kimisə Allah qoşu yox. Elə bir şey ki, onu nəsə oradan qutarmaq üçün onu yalan demək olar. Kimisə bir... Yaxşılıq etmək üçün, bəli, hə? Bəli, hə? Yaxşılıq etmək üçün danışılan yalanlar, bəli, bəli, yəni hə? İş baxımından olan yalanlar. Bəli. Ancaq bəs mənə niyə sual vermişsiniz ki, bax, niyə elə məhz bugün bu mövzunu qoymuşsunuz, yalan mövzusunu? Bu da yəqin bizim qismətimizdir. Sizin qismətinizə düşübə. Biz siz niyə görə? Ümumiyyətlə deyirlər ki, bu sənətçilər həmişə yalan danışırlar. Yox, indi baxır hansı da indi hər cürə. İndi... Ramiz, hər bir sənətdə olur çətinlik. Nə bilim, hər sənətdə bir çətinlik, indi hamıya, indi onu olur. Tutmaq olmaz da, hamıya demək olmaz o indi. Hər cür insan var da, indi həm bu sənətdə, başqa sənətdə. Amma yəni biz düz insanlarıq, yəni. Yəni düz hər şeyi kəsir, hə, bəli. Hər şeyi bəli. Yuyub aparır. Bəli. Ancaq bəli. Su hər şeyi yuyub aparır, bir yalandan belə bir başqa. Söz var. Ən gözəl bizdik, düzdükdür. Düzdükdür, hə? Bəli. Yəni elə olmaz ki, heç bir insan həyatında bir yalan danışmasın. Mümkün deyil o. Bu qeyri-mümkün. Yəni danışmalıdır, hə? Hə, mümkün deyil o. Onda deyirəm, gözəl bir musiqi gəlsin, hə? Musiqimizdən sonra söhbətləriniz çox olacaq. Baş. Əgər aramıza qatılmaq istəyirsinizsə, buyurub siz də canlı yayımımıza qoşula bilərsiniz. Və bir az sonra bizim qonaqlarımız üçün kokteyllərimiz olacaq. Əlbəttə ki, mən də qonaqlarımız üçün kokteyl hazırlayacağım. Ancaq qonaqlarımızdan bir nəfər də mənim üçün kokteyl hazırlayacaq və biz müqayisə edəcəyik ki, görək kimin hazırladığı kokteyl necə alınıb. Buyurun. We'll be right back.
Səs verib tər-tərim bu xoş divincə Lalədən don geyib, çəmənim düzüm Ağdan bir gözümdür, bərdə bir gözüm Unutanırım kömək eylə O dağlara qaytar məni Kaytar beni, kaytar
Çox sağ olun, təşəkkür edirəm. Deyirəm keçim qonaqlar üçün birinci ləzzətli bir kokteyli mən hazırlayım. Sonra isə mən hazırladığım kokteylin dadına dəvətli qonaqlarımız baxacaq. Onların hazırladığı kokteylin dadına isə mən özüm baxacam. Görüm kimin hazırladığı kokteyl, yəni bu insanın əlinin duzundan, dadından asılıdır ki, görək necə alınır. Yəni mən xanımam deyə mənim hazırladığım kokteyl elə məhz gözəl alınmamalıdır. Çünki mən də axır vaxtlar, son günlərdə burada kokteyl hazırlayıram. Deməyin ki, hə, sizin təcrübəniz daha artıbdır. Neçə vaxtlardır burada kokteyl hazırlayırsınız? Xeyr, elə deyil. Deməli, birinci kokteylimizi hazırlamaq üçün bizə bir ədəd greyfurt, bir ədəd limonun şirəsi, bir ədəd kivi. Bu kokteyl bədəndəki artıq yağlardan azad edir insanı. Artıq yağlar da, görəsən kimdə var burada? Deyəsən yoxdur, eləmi? Halınızdan razısınız, hə? Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Megastora təşəkkür edirik və bütün şəhərimizə gələn qonaqlara, şəhər sakininə də məsləhət görürük ki, gedin siz də alış-verişinizi Megastordan edin. Çünki Megastorda axtardığınız bütün tərəvəzləri, meyvələri əldə edə bilərsiniz. Megastor Gəncə şəhəri Şah İsmayıl Xətaidə, keçmiş Heydər Əliyev prospektində yerləşir. Əlaqə nömrələri ilə də əlaqə yarada bilərsiniz. Sizə nələr lazımdırsa, bax öyrənib sonra gedib alış-veriş edə bilərsiniz. 022 256 31 75 və 051 585 04 75. Hə, deyirəm ki, elə gəlib əyləşən kimi elə tutduq yalandan, düzgünlükdən danışdıq. Bir az keçək sizin ansambl haqqında bir geniş məlumat verərdiniz. Nə vaxtdan başlamısınız? Yəni qohum əqraba hamısı musiqiçidirmi? Belə dayı oğlu, əm oğlu, bib oğlu hamısını başınıza yığırsınız. Bəli, mən özüm. Buyurun Ramil bəy. 15 ildir sənətliyəm. Ondan sonra qardaşımız Amik sənətə gəlib. Sonra Kamaləddin qardaş gəlib. Hə, bəli. Hələ bizim bir qohum da var, Mamoğlu, alim, o da tamadadır. Hələ bizim qanımızdadır bu iş. Mamoğlu, yəni Biboğlu, hə? Hə, bəli, Biboğlu, hə. Hə, bizim elə qanımızdadır, elə. Qarabağda ümumiyyətlə elə bir elə musiqiçilər yetişib. Bəli. Qandan gəlir, soydan gəlir, kökdən gəlir, hə? Bu iş hamısı Qarabağdadır musiqi. Bəs niyə görə deyirlər, bax, bu musiqiçilər dürüst olmurlar? Bax, niyə? Nədən irəli gəlir? İşin çoxluğundan mı irəli gəlir? Yəni, hər kəsə söz verirlər. Bir də görürsən, yəni, çıxışdıra bilmirlər də. Yox, Tacirə xanım, indi baxırım adamın hansına da indi. İndi yalancı adam da var, dürüst adam da var. Yəni, gərək həyatda dürüst olasan, sənətində də, işində də. Bax, əgər sənətində dürüst deyilsənsə, bu sənət səni hara aparıb çıxara bilər? Axırı yoxdur bunun. Yoxdur, bəli. Gecə tezi yanım. Axırı yoxdur, ancaq həyatda hər bir insan 5 düzdən bir dənə, məsəl üçün, yalan danışır. Bu da artıq dürüst olmur. O, indi yaxşılıq etmək üçün yalan olur da. Həmə, yəni bu ən gözəl düzgünlükdür. Ən gözəl. Bax, niyə məhz sənətçilərə deyirlər, dürüst olmurlar? Bax, çox maraqlıdır. Yəni, artıq sənətlə neçə ildir dediniz məşğul olursunuz? 15 il. 15 il az bir müddət deyil. Yəni, nə ilə başlamışsınız? Gitara ifası ilə yoxsa? Bəli, birinci mən tar sinifini qutarmışam. Sonra elə həvəsim gitariyadır. Elə. Niyə bax, tarı ifa, tarda ifa etmirsiniz? Nə bilim, elə şuan. Evdə tarınız var? Yox, yoxdur. Saz ifa edirəm. İndi inşallah. Bütün artıq tarı qutaranlar hamısı saza keçirlər, bilmirəm niyə. Təlabət ona çoxdur, yoxsa necə? Yox, mən gitara, sazı son vaxtlar ifa edirəm, amma gitaradan başlamışam. Belə. Tarı bitirdikdən sonra gitara ifasına keçmişsiniz. Yəqin el məclislərində daha çox yer gitaraya ayrılır, hə, ona görə. Uşaqlıqdan elə həvəsim gitara edir. Elə gitarada da dayanmışsınız. Bəli, ta indi bundan aynı ayrı nə var ki? Təlabata uyğun. Mən belə fikirləşirəm. Yox, elə təlabat da mənim sənətim budur, yəni gitara. Mən nə qədər... Sənətim deyil, axı siz tarı bitirmişsiniz. Tarı bitirib... Tarı bitirməsəydi, sənə deyərdim ki, belə. Yox, elə birinci tardan başladı. Gitaranın məktəbi yoxdur ki, tarı oxuyursan, sonra gitara öyrənirsən. Özünüz öyrənmişsiniz, yoxsa kiminsə yanına getmişsiniz? Yox, özüm öyrənmişəm, amma yaxşı sənətkarlara qulaşmışam da. Qulaq asasa öyrənmişsiniz. Mahmud İsmayıl oğlu mənim dostumdur, gitar ifaçısı. Tanınmış musiqisi, tanıyarsınız. Rəmişə qulaq asırıq, bizim Ağdamlı. Elman Namazoğlu, gözəl ifaçılar adamısı. Ən çox qulaq asım Mahmuddur. Mənim dostum, qardaşlığımda ona salamlarımı çatdırıram buradan. Özü də baxır.
Çox gözəl. Kemaləddin bəy, bəs siz necə? Siz nədən başlayıb müğənniliyə etməyə başlamışsınız? Olur ki, bir də görürsünüz, deyir, musiqini bitirmişəm, hansısa bir musiqi alətini bitirmişəm, sonra keçmişəm ifaçılıq eləyə. Yox, elə siftədən oxumaq. Əvvəldən ifaya keçmişsiniz, hə? Bəli, əvvəldən oxumaq olub. Bəs neçə yaşından başlamışsınız ifa etməyə? Uşaqlıqdan oxuyuram, amma yəni belə sənətə, professionalın yanım sənət harca 7 ildir. Uşaqlıqdan neçə yaşından? Yəni uşaqlıqdan harca 15 yaşından. 15 yaşından. 15 yaşına qədər bəs hansısa bir müsabiqədə mi, yəni heç bir yerdə iştirak etmədiniz? Yox, yox, 15 yaşında. Niyə? Nə idi sizin qarşınız alan? Bir də görürsünüz, məsələn, ata-ana deyir ki, yox, mənim oğlum həkim olmalıdır. Yox, yox, elə musiqi siftədən həvəsim var idi. Sənə seçərkən bəs sizə müdaxilə eləyənlər olub? Yox, sənətinizdə. Yəni, tam sərbəst olmusunuz, hə? Bizim o nəsildə, nətər deyim, birinci mən başlamışam yəni bu işə. Böyüyümüz Ramil müəllim. Hə, sonra elə Zamiq sənətə çıxdı, sonra gördüm Kamaləddin. Baxdınız, gördünüz ki, sənətdə vəziyyət yaxşıdır, hə? Ona görə siz də keçdiniz, yoxsa necə? Yox, birdən-birə keçmək olmaz, axı, yəqin ki, musiqi Sonra gördüm ki, Kamaləddin öyle səsi var. Zamiq bəy elə qələmə verdiniz ki, elə bir ki, siz başlamışsınız gitara ifa etməyə, Zamiq bəy elə oturub sintezatorun arxasında başlayıb sizi müşahidə etməyə. Belə dediniz, özünüzə bayaqdan 15 illik tərif verdiniz. Zamiqin tərifini də gördünüz, nə etdiniz? Elə bugünkü bir gün bizi qırıb batırasınız, nəsən burada? Yo, niyə? Heç də qırıb batırmayacağım. Sizin üçün gözəl bir ləzzətli kokteyl hazırlamağa keçmişəm burada. Deyirəm, mən ləzzətli bir kokteyl hazırlayayım. Sizdən də dediniz, nə hazırlamısınız bizim üçün? Gözəl musiqi. Gözəl musiqi, hə? İfa eləyəcəm. Deyəm, bir solo ifam var gitarada. Keçəcəm, əyləşəcəm, bütün insanların könlünü xoş eləyəcəm. Bir özünüzə tərif verin. El basa-basa gəlmişsiniz, burada əyləşmişsiniz. Biz Xındırıstanda olmuşuq, buradan da həmin ailəni, Aybəniz xanım, hə? Salamlayırıq da oradan da yay mövsümündə plinar verilişini çəkmişik və çox qonaqpərvər insanlar var. Gözəl insanlar var. Və bizim üçün əlbəttə... Bizim də yaxın insanlarımız da olurlar. Mən özümə tərif verim, mən özümə el gərək tərif versin, mən heç dəvrim var. El tərif verməsi üçün də gərək sənət göstərəsən. Bəs niyə oturmuşsunuz? Niyə keçib ifa etmişsiniz? Qoy el sizin sənətinizi görsün, ifa ilə görsün də. Düzdür, insanı deyirlər, tanışa-tanışa tanımaq olar. Ancaq ən azından hansı sənətlə məşğul olursa, onu da göstərməlidir. Mən də qonaqlarımız üçün artıq kokteylimizi hazırlamağa keçirəm. Buyurun, gəlirmi ifa?
Çox sağ olun. Belə bir gözəl ifadan sonra ekran qarşısında əyləşən bütün tamaşaçılarımıza hədiyyəli altumu təklif eləyirəm ki, gedib siz bu altumları alasınız və hədiyyə qazanasınız. Bu hədiyyələrin içərisində böyük, bu altumların içərisində böyük hədiyyələr var. Soyuducu, televizor, DVD, paltar yuyan, soba, kiçik xalça, saç qurudan, saç ütüləyən fen.
Bax, avtomobil həvəskarları, yəni tələsmək lazımdır. 21 marta qədər avtomobil qazanacaqsınız. Gedin, alın siz avtomobil qazanın. Altumları sifariş etmək üçün və ya qazandığınız hədiyələri əldə etmək üçünsə 055 874 7070 nömrələri sizin ixtiyarınızdadır. Buyurub bu nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Və bizim kokteylimiz hazırdır. Degustatorları dəvət edirəm. Bax bura yanıma. Biz siz niyə görə? Hər zaman burada kokteyl hazırlayırıq və hazırladığımız kokteyllərin qonaqlar dadına belə də az baxırlar. Hazırlanan kokteyl də bilirik ki, tərkibi hardasa bir yarım saat, 15 dəqiqə, 5 dəqiqədən sonra belə götürək. O, bizim istifadə etdiyimiz meyvələrdən asılıdır. Artıq onun tərkibi yararsız bir hala gəlir. Mən istəmirəm ki, mənim bugün hazırladığım kokteyl zaya getsin. Ona görə də qonaqlarımız onu axıra qədər içməlidir. Mən niyə görə əziyyət çəkmişəm? Siz gəlin mənim yanıma, siz yanıma gələnə qədər də mən kokteylimizin tərkibini xatırladım. Tərkibində bir ədəd greyfurt, bir ədəd kivi, gəlin buyurun. Və limonun şirəsi var bir ədəd. Bunları blender vasitəsilə qarışdırdıqdan sonra bizim çox ləzzətli kokteylimiz alınır. Siz də əgər ləzzətli kokteyl hazırlayıb içmək istəyirsinizsə, verilişdən sonra dərhal gedirsiniz. Gəncə şəhərində, Şah İsmail Xətaidə, keçmiş Heydər Əliyev prospektində yerləşən Megastordan istədiyiniz bütün ərzaqları, meyvələri əldə edirsiniz. Və sabah erkən qalxan kimi gözəl bir kokteyl hazırlayıb içirsiniz. Aha, niyə eləşdiniz? Ayaq üstə əyləşib içəcək. Bir dəqiqə. Kokteyli içəcəksiniz. Ramiz, sən də gəl də. Həmişə kokteyl arzusunda olsan, bugün sənin üçün kokteyl hazırlamışam burada. Buyur. Gəl, Ramiz, gəl. Mən görürəm ki, sən kokteyl içməyəndə arıqlamısan. Yox. Görək də, indi bu kokteyli kim axıra qədər içə biləcək? Buyurun. Sizin üçün hazırlamamışam kokteyli. Soyuqdur, ona görə buz salmışam, üzr istəyirəm. Çünki sizin ifalarınız olacaq. Buyur, Nuşican. Necə çıxıb? Bəh. Əllərinizə sağlıq. Çox sağ olun, Qadir xanım. Gözəl. Tazır xanım, sənin fikrin bir gün bizi qırıb baxmaqdır. Yo. Biz sağ-salamat gedək. Zahmit bəy. Orta mən. Səsi çıxmadı, görmürsən? Bir balaca. Nasazsız. Nə olub ey mənim hazırladığım kokteylə? Elə qələmə veririk, yaramız nə olub o kokteylə? Bu qədər əziz. Gözəldir. Gözəldir. Mən sizə tərif versiniz, Zahmit bəy. Bugün nə istəsə siz bu da eləyə bilərsiniz. İstəyirsiniz, oturun. Mən sizi tərifləyirəm. Hə, tərifləyirsiniz. Acəb bir gözünüz yaşarıb, nə olub bizim? Niyə kokteyl içmədiniz? Hə, soy yoxdur. Bu sağ. Hazır xanım, səsi çıxmıyor. Bilmirəm bunu bayaqdan. İndi danışdı gör. Hə, görürsüz. Bax, bunu da mən Ramiz içdin kafe. Niyə içmirsən? İçdim, əla. Nə problem var? İçin, için sizin üçün hazırlamışam. Çox sağ ol. Çox sağ olun. Hazır xanım, çox sağ olun. Gözəl. Canınızı sağ eləsin. Nuş olsun, nuş olsun kokteyllərimi. İndi necə bilirsiniz? Mən ikinci kokteyli hazırlayacağım, yoxsa siz? Biz musiqi ifeliyyətə, onlar... Mənim hazırladığım kokteyl belə olur. Nə olur, heç belə kokteyl içmişsiniz? Gələsən, elə biz hazırlamayaq. Elə bu bəsdir bizə. Bəsdir bizə, sizə. Bu dəfə Kəmaləddin bəy hazırlayacaq, çünki kokteylin dadına baxmadı. Ağdamdan zəngimiz var, qoşaq. Qoy görsünlər ki, siz burada özünüzü çox rahat, çox gözəl hiss edirsiniz. Ora baxın, mənə deyil indi. Zəngə baxın, görün. Alo deyin, görək kimdir sizi axtaran? Alo. Alo, sabahınız xeyir olsun. Xoş gördük. Necəsiz? Sabahınız xeyir xanım. Çox sağ olun. Təşəkkür edirik. Həmişə yaxşı olasınız. Buyurun. Sizi və sizin bu kollektivi rəhbərliyi belə bizim zamanları yığıb tanıtmaq üçün, yəni belə şans yaratdığınız üçün sizlərə minnətdarlıq bildiririk. Təşəkkür edirik. Raul mənim dostumdur. Həmçinin o ansamblın hamısı bizim dostlarımızdır. Təşəkkür edirik. Fərq qoymuruq. Zamiq də qardaşımızdır. Çox sağ olun. Kəmaləddin də dostumuzdur. Və o qardaşlar hamısı gözəl qardaşlardır. Gözəl ailə,
hamısı sahibidirlər, gözəl valideynləri var. Hamı tərbiyəli uşaqlardır, biraz hamısı xanım sıxılırlar, çəkinirlər. Yəni, bu hamısı qanlı efirdir. Burada hardasa bu düzgündür. Elə, elə hər şey buradan dəqiqlik görsənir ki, İnsanın elə tərbiyəsi, ədəbi, mərifəti elə oradan görsənir. Mən onlar üçün bu da çox gözəl bir şərait yaratmışam. Bak, kokteyl də hazırladım, dedim, işdilər ki, hə, ona görə də onların sıxılması üçün burada heç bir şey etmirik. Əksinə, çox rahatdılar, çox yaxşıdılar. Sizə də zənginizə görə təşəkkür eləyirik və fasiləyə keçirik. Fasilədən sonra davam edəcəyik. Təbib sən əlləmə mənim yaramı Beni bu dərdlərə salanı gətirir Qəbul etmə bir gün əksik olursa Nikarım hal zarımdan xəbərdar olmayır neyim
durur yalnız mene yar olmayır neylim. Her yanar bulut ağlar, yağlar yolu bağlar. Yar yadıma düşende yüreğim dolu bağlar. Ele bakma, ele bakma gözler. Hansı xanım? Adım nə idi? Adım dediniz də sonda musiqinin sonunda. Çox gözəl səsləndi. Tacəddin xanım. Tacirə xanım. Yo, Tacəddin xanım. Nə gözəl. Üzr istəyirəm. Çox gözəl. Əla olan şeydir. Əlbəttə veriliş başlamamışdan əvvəl o qədər danışdıq ki, yəqin ki, indi nə olar Tacirə, Tacəddin, Tacirinə? Şəkilçilər artırmaq olar. Gəlin əyləşin yerinizdə görək. Özünüzü necə hiss eləyirsiniz? Çox gözəl. Bax, görürsünüz, hər zaman deyirik ki, kokteyl hazırlayan için əhval ruhiyyəniz yaxşı olacaq, enerjiniz dəyişəcək, gördünüz. Zamiq bəy də lap gözəl təsir bağışladı mənim hazırladığım kokteyl. Heç Ramizdən söz açmıram belə. Ramizə bax. Ey, mən hazırladığım kokteyli yenə içəcəksən, Ramiz. Səsi çıxmır. Görün necə kokteyl hazırlamışamsa. Ramizin səsi çıxmır. Zamiqə isə əksinə təsir göstərdi. Səsi çıxmağa başladı. Biraz soyuq dəyməsi var idi. Verilişin sonuna qədər o soyuq dəymə elə çıxıb gedəcək. Bütün ağrı acı inşallah. Yəni ki, uzaq olacaq sizdən. Telefon bağlantımız var. Qoşaq davam eləyərik. Alo, sabahınız xeyir olsun. Alo. Xoş gördük. Necəsiniz? Salam xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiniz? Sol qadarlarım yaxşıyım. Həmişə yaxşı olasınız. Buyurun. Sizin qonaqları da salamlayıram. Çox sağ olun. Bütün orada oturan musiqi şünaslar da hamısına birbaşa salamı çatırım onlara. Təşəkkür edirik. Xanım, bir də sizdən bir dənə mahnı istəyərik. İmkan var mı? Nə mahnı istəyirsiniz bizdən? Siz bilirsiniz, qadarlarla gözəl mahnısı Yanıq Kərəmda. Bə, sazda Yanıq Kərəmi, hə? Bəli, bəli. O gitara çalan qardaşımıza deyərsən, sağ olun, imkan varsa bir dənə Yanıq Kərəm səsləndirəm. Olur, olar.
Çox sağ olun zənginizə görə. Təşəkkür edirik. Görək gitara ifaçısı bəyimiz özünü, Ramil bəy özünüzü necə hiss edirsiniz? Yaxşı hiss edirsiniz. Bax, nədir fərqləndirən sizi ansambli digər ansambllardan? Nə işlər görürsünüz? Nə bilim, onu cəmaat belə də, yəni el gözü deyir, tərəzidir. El gözü tərəzidir, əlbəttə indi cəmaatın hamısı zəif vura bilmir də. Özünüz deyin, nə iş görürsünüz? Heç nədir, yəqin ki, musiqilər cəmaatın gözəl musiqilər yol tapır. Aha. Bizi axtarırlar, bizi. Bax, Ağdamda, Xındırstanda, bəli, məsəl üçün, Qarabağ ansambli deyəndə nə ilə seçilir? Qarabağda da bu, Qarabağ dünyada seçilir. Gözəl musiqiləri ilə. Yox, əlbəttə, əgər böyük bir ad seçmişsinizsə, o adın əlbəttə ki, gərək arxasında dayanasınız, gözəl ifalarınız ola. Yəni ki, Qarabağ deyəndə arxasında görürsünüz, nələr dayanır, elə bir uca bir dağ dayanır. Bəli. Gəlin, deyəsən, siz şey eləyirsiniz, danışmaq istəyirsiniz. Taca xanım, Qarabağ seçildiyi kimi, yəqin ki, Qarabağ musiqiçilər də seçilir də. Bir şirinlik var da, yəni, Qarabağ musiqiçilərində. Görürsünüz ki, yəni, bütün musiqiçilər, rayonun musiqiçiləri, məsələn, ifadə, hamı çox gözəldirlər. Amma Qarabağ şirindir də, yəni. Yəni, adınla bağlı gərək çox çalışasınız da. Yəni, deyirəm ki, hansı işlər görürsünüz, hansı yeniliklər etmək istəyirsiniz? Məşqlər eləyirik. Bax, bu yenilikləri nə üçün etmək istəyirsiniz? Yəni ki, kanallarda iştirak etmək üçün, özünüzü göstərmək üçün mü? Yoxsa elə el məclisləri üçün? Yox, fərqi yoxdur. Həm el məclisi də, yəni biz hamımız o toylardan çıxmışıq. Yəni bizim də nə işimiz ola bilər ki, toylarda, yəni. İndi İnşallah o gələcək. Heç, o öz yerində olmalıdır, ancaq xüsusi çıxışlar gələcək, üçün xüsusi musiqilər olmalıdır, öz üzərinizdə çalışmalısınız. Bəli. 15 il az müddət deyil, 15 ildən sonra artıq siz gərək özünüzü yetəri qədər bir aşkara çıxarasınız, özünüzü gözəl musiqilərinizlə göstərəsiniz. Bir də bilirsiniz ki, bəli, ən gözəl arzu biz, yəni musiqiçilərin arzusudur, yatanda da, duranda da, hər bir zaman arzulayırıq ki, sən özün bizə toşənirlərin, nə bilim, gözəl arzular. Elə yatanda duranda da arzu eləyirsiniz ki, toy şənlikləri olsun. Heç bir demirsiniz ki, Qarabağ ansambli getsin, məsəl üçün böyük bir konsertlər versin, çıxışlar eləsin. Olur, elə şeylər olur. Olur, elə şeylər olur. Yavaş-yavaş da, Tazrə xanım. 15 ildən sonra nə yavaş-yavaş? 15 il gəlmişsiniz, yenə yavaş-yavaş getmək istəyirsiniz. Tazrə xanım, siz də məsələsi təzə indi kanallarda görürsünüz. İndi biz də indən sonra, yəqin ki, bizi dəvət eləsiniz, gələcəyik. Bir dəfə eləmişik də, ikinci səbəbi də gəlmək istəyirsiniz. Yəqin ki, elə dəvət eləsəniz, baş üstə gələk. Bilmək olmaz, hələ verilişin sonuna çox var, görək burdan necə çıxıb gedəcəksiniz. Onsa sənin əlindən çətinməsə, İnşallah yaxşı gələk. Yəni, gəlmək fikriniz yoxdur, yox, burada qalacaqsınız. Bir yanda da o istot, nə idi? Axır ki, açıqladı İstiot əlavə etdim ki, dedim, Zamiq bəy söylədi ki, bir az istiliyi var, yəni ki, soyuq dəyib, dedim, həmin istilik çıxıb geçsin, ona görə istiot əlavə eləmişdim, bir də dedim, görüm necə təsir eləyəcədi. Kəmaləddin bəyə vermədim içmək üçün. Kəmaləddin bəy, adətən deyirlər ki, səhər erkən oyananda bu musiqiçilərin səsi işləmir. Siz də necə? Bax, canlı ifalar eləyirsiniz, ürəkdən ifalarınız gəlir. Yox, olur, səs elə bir şeydir ki, incə bir, də, yəni səs qorumadın işdən verir səs. Həm də bu Tazrə xanım, səs varsa köhdə varsa fərqi yoxdur. Gecə gününüz bu işləməlidir. Gecənin hansı saatı gəlib sizi oyandırsalar ki, ifa edin edəcəksiniz. Hə, oxuyar. Yəni köhləməyə ehtiyac yoxdur yo, səsi. Yox, hansı bir yox. Vaxt lazımdır. Görürsüz, bax səhər-səhər əslində oxuyanların səsi biraz yəni çal olur. Çal olur da, amma görürsüz onda fərq eləmədi. Səhər neçədə oyanmısınız? Demək olar ki, də hardasa bir saat yarımlıq yol var, yoxsa çoxdur? Saat yarım yol gəlmisiniz, saat yarım əvvəl oyanıb, bəzənib, düzənmisiniz? Yox, yox, elə yarım saat qabaq oyanmış. Yarım saat qabaq oyanmışsa, bəzənib düzənməyə ehtiyac yoxdur, maşallah. Bəzəkli düzəlirsiniz, elə siz bəzənmədən də gözəlsiniz. Çox sağ olun, çox sağ olun. Kokteylimizi kim hazırlayır? Bax, bura keçin. Zamiq yaxşıdır. Zamiq bəy, gəlin keçin. Hə. Elə bir... Qardaşınız məsləhət gördü. Yəqin ki, evdə də elə nəysə bir şey lazım olan kimi deyir, Zamiq, zəhmət olmasa onu gətir də. Böyüksüz, kişisiz. Qardaşım, köməkçi arasan bana. O qardaş deyirəm, çətin da mən hazırladığım kokteyli çər, ya da burada hazırlanan kokteyli çər. Gəlmək. Buyur, keç Zamiq bəylə kokteylimizi hazırla. Hansı ki, tərkibində görək bizim ikinci kokteylimizin nələr olacaq. Orada hər bir şey var, əlcək var, ondan sonra meyvələrimiz bax buradadır. Ramiz dendi, deyəcək sizə necə istifadə etmək lazımdır. Bir ədəd portağal, bir ədəd banan, yarım stəkan, yarım stəkandan da bir az az süddən istifadə edəcək. İki xörək qaşığı, şəkər tozu, istiot da əlavə edə bilərsiniz, istəyirsiniz. Necə? Hə, istiot bəs elədi, hə? Hə, onda ehtiyac yoxdur.
Bax deyirlər ki, ümumiyyətlə insanlar həmişə kim dürüstdür, kim düzgündür, onunla yoldaşlıq eləyir, həmişə onu yanında dost kimi saxlayır. Bəli, bəli. Bəs siz özünüz necə? Dost seçəndə hansı xüsusiyyətlərə, bu xüsusiyyətlərə fikir verirsiniz, yoxsa hər hansısa bir başqa xüsusiyyətlər də axtarırsınız? Yox, əsas birinci düzgünlükdür, Dadirə xanım. Yəni insan düzgün olanda hər şey qaydasında olur. Yalan adamlarla, yəni adam yola gedə bilmir. Necə seçirsiniz? Bax, məsələn ki, bu insan dürüst ola bilər. Yoldaşlıq edirsən, görürsən də yəni. Görürsən ki, bu sat bilinir. Deyir o, yoldaş olanda insan tanınır, dost tanınır. Yoldaş olursan bilirsən, sonra deyirsən ki, ya oğlum dost, ya olmayayım. Ramil müəllim, yəni işi tərifləməyə yəni ehtiyac yoxdur, mailə gəlir. Hər bir acı bir insandan bu qardaş elə bir dil tapır ki, vallahi elə öz-özümə deyirəm ki, belə baxıram, deyirəm bu insan yəni hamı buna acı dil insan kimi tanıyır. Amma bu müəllimin yanına gələndə olur, nətə deyim. Mülayim bir insan. Tətəmiz mülayim olur. Yox, yəni ki, kənardan həmin elə bəxş eləyir ki, acı dildir, yoxsa necə? Yox, indi biz musiqiçilər indi çox yerlərdə olduğumuza görə, indi bir insanın yerişindən bildik də o. Biraz səbirsiz olur da musiqiçilər həm də. Niyə? Danışığından bilinir. O qədər, nə bilim, o qarşılaşır ki, o hər cür insanlarla da, biraz səbirsiz olur adam. Baxın, niyə? Məsələn, qarşınızdakı insan sizi səbirsiz kimi qəbul edir. Yox, mənim yox. Yəni, qarşınızdakı insan sizi səbirdən çıxardır, yoxsa siz əvvəlcədən o insanı səbirdən çıxardırsınız ki, artıq çatan kimi, hə, bəs necə? Bax, bir də görürsünüz, musiqiçilərə zəng eləyirik ki, deyirik, filan vaxt olarsınız burada, bir saat keçir, iki saat keçir, gəlin qalır, ayaq üstə musiqiçilər gəlməyir. Hə, yox, biz vaxtından bir saat qabaq bilirlər hamısı, mən çox tələbkaram yəni. Bir saat qabaq gedib orada nə edirsiniz bəs? Ola bilər ki, aparat işləməz, ola bilər ki, nəsə bir hansısa qarmon ya gitara işləməz, mikrofon işləməz. Hə. Buyurun. Hazırə xanım, bizim Ramil müəllim, yəni əziyyəti bizim üstümüzə çox olur, Kamaləddin müəllim. Mikrofonu zəhmət olmasa. Ancaq Zamiq bəy, bizim fasiləmiz var. Fikirlərinizi fasilədən sonra alacağım.
sevdikçe şey ben de hiç bilmediğin dinecek ayrılan. Təşəkkür eləyirəm. Deyəsən, Ramiz, musiqiçilikdən çox bu sənətə daha üstünlük verirsən. Xoşuna gəldiyinə görə, bugün elə sənin əlindən hazırlamış Namiq bəyin qaçdığına görə, kokteyli, yo, gəlirsiniz, hə? Gəlin, keçin də. Heç olmasa bir əlinizin duzunu qatın, ora görək necə alınır. Xalq sizin hazırladığınız kokteyli gözləyir. Deməli, kokteylimizin tərkibində bir ədəd banan, bir ədəd kivi, bir istəkən alma şirəsi, bir ədəd naringinin şirəsi. Bunları çıxardıqdan sonra bizim çox ləzzətli kokteylimiz alınır. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmail Xətaidə, keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik və bütün şəhərimizə gələn qonaqlara, şəhər sakinlərinə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Hətta Megastor bizim müştərilər üçün gözəl bir şərait də yaradıb. Əlaqə telefonları da verib ki, əgər gedə bilmirsinizsə, əlaqə telefonları vasitəsilə siz oradan lazım olan ərzaqları belə əldə eləyə bilərsiniz. 022-256-3175, 051-585-0475. Yəni, tək marketə gedib ərzaqlar almırıq. Bəli, ərzaqlarla yanaşı,
həm Megastordan, həm də bütün iri marketlərdən. Biz bax bu kiçik paketlərə yerləşdirilmiş, iri dənələnmiş, xüsusi keyfiyyətlərlə hazırlanmış altumlar alırıq. Altumları alırıq və böyük bir hədiyyə qazanırıq. Soyuducu, televizor, DVD, paltar yuyan, soba, kiçik xalça, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, digər məişət avadanlıqları, avtomobil həvəskarları. Bax, avtomobil qazanmaq istəyənlərin nəzərinə çatdırım ki, avtomobil yalnız 21 marta qədər olacaq. Yəni tələsmək lazımdır. Sevgilinizə, ən yaxın insanınıza hədiyyə etmək üçün qızıl üzük də var. Gedin, alın, qazanın. Altumların sifariş etmək və ya qazandığınız hədiyyəni əldə etmək üçünsə 055 874 7070 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Hazır oldu, hə? Yaxşı, onu da təqdim edənə qədər görək indi birinci kokteyldən sonra bu kokteyl içən olacaq ya olmayacaq. Yəqin ki, içəcəksiniz, hə? Ramil bəy indən sonra nəinki bugün deyil, ümumiyyətlə heç deyəsən kokteyl içməyəcək. Bugünkü kokteyl o qədər gözəl təsir bağışlar. Bəh, bəh, bəh. Ayda ildə bir dəfə kokteyl hazırlayırdım, onu da bəyənmədiniz. Bax, görürsünüz. Telefon bağlantımız var. Çox sağ olun. Alo, sabahınız xeyir olsun. Xoş gördük. Necəsiniz? Alo, salam. Necəsiniz? Sağ olun, yaxşı olasınız. Siz yaxşı olasınız. Təşəkkür edirəm. Çox sağ olun. Buyurun. Ağrı rayonundan sizi narahat edirəm. Çox gözəl. Mənim xalam uşaqlarıdır. Bugün sizin verilişinizdə Ramil müəllimdir, Zamir müəllimdir, Kamaləddin müəllimdir. Çox gözəl. Mən onları da salamlayıram. Onlar da yəni bəlkə də belə bilmədilər ki, inanmazdılar ki, mən zəng eləyirəm ora. Mənim özüm hərbiçiyəm. Aa, çox gözəl. Onların hamısını salamlayıram. Onlara uzun ömür, can sağlığı arz edirəm. Amin. Kamaləddin qardaşımızdan da xahiş edərdim ki, bugün mənim kiçik evladım Yusifin bir yaşı tamam olur. Onun münasibətinə bir gözəl mahnı səsləndirərdi, bizi də şahid edərdi. İnşallah, çox sağ olun, biz də təbrik eləyirik. Sizlərə də çox sağ olun, deyirəm ki, bizim Ağrım rayonuna nəzər yetirmişsiniz, bizim gözəl sənətkarlarımızı dəvət eləmişsiniz və Azərbaycan xalqına tanıtırsınız. Təşəkkür edirəm, çox sağ olun. Bütün bölgələrin sənətçiləri üçün bizim bax bu Touch Show-nun qapısı açıqdır. Yenə də xatırladım ki, elektron poçt ünvanımız touchshow@kapestv.az da onların ixtiyarındadır. Verilişimizə dəvət almaq istəyən bütün tamaşaçılarımız bax qeyd etsinlər. Bir qeyd etsinlər, biz onların gününü təyin edib, özümüz axtarıb, tapıb, araşdırıb dəvət edəcəyik. İkinci bağlantımıza, bütün əqrəbəyə, qohum əqrəbəyə demişsə burada olacaqsınız. Yəni ki, bilirlər də. Elə. Alo, sabahınız xeyir olsun. Xoş gördük. Alo. Bəli, bəli. Niyə cavab vermirsiniz? Xoş gördük. Necəsiz? Çox sağ olun, çox sağ olun, çox sağ olun. Həmşə yaxşı olasınız. Buyurun. Mən sizə böyük-böyük təşəkkürlər. Sizə, əsas sizə. Çünki səbəbkar sizsiz. Çox sağ olun, təşəkkürün. Deyim ki, bunda bilin. Yəni, bütün Azərbaycanda deyim ki, Azərbaycanda sizin bu verilişiniz reytikdir. Hər səhər yerimizdən duranda bu verilişi izləməyə hər zaman varıq. Çox sağ olun, biz də elə sizin üçün çalışırıq. Sizə baxanda sizin o üzünüzdən yaranan təbəssüm bizə yetər, bizə gözəl ruh verir. Çox sağ olun. Təşəkkür edirəm zənginizə görə, xoşalımıza ki, əgər ekran qarşısında əyləşən bütün tamaşaçıların ən azından bizə ayrılan bu 2 saat müddətində o gülüşü, o təbəssümü keçirə biliriksə, belə gözəl sözlər eşidiriksə, xoş bizim halımıza. Görəsən, Zamiq bəyə qohum əqraba mətbəxdə görmüşdü? Heç vaxt, belə olmamışdı. Heç vaxt görməmişdi, sintezator arxasında görmüşdü, el məclisində görə bilərdi, həyat bacada görə bilərdi, ən azından həyəti belliyəndə görə bilərdi, ancaq mətbəxtdə görməmişlər. Bugün elə mətbəxtdə də gördülər, yəni bugündən sonra da yəni sınadıq. Hər bir işi bacara bilər. Düzdür, Ramiz hazırladı, Ramizin əməyi böyükdür, əlini belinə qoyub dayanıb deyir ki, kokteyli mən hazırlamışam, indi burada Zamiq bəyin adı hallanır. Təşəkkür edirəm, çox sağ olun, keçə bilərsiniz yerinizə, mən təqdim edəcəm. Kəmaləddin bəy, bəkə... Mən bilinim. Yox, bunun tərkibində yəni nə istiyot var, nə də buz var. İndi mən dadına baxacam. Nə? Sözü mənim üçün hazırlamış. Nə olur, Samik bəy? Mikrofonu götürün, görüm, nə olur? Nə demək istəyirsiniz? Xeyr. Xeyr, Tacirə xanım. Bu bizim ürəyimiz demək istəyirsiniz, bu da sizin ürəyiniz. Bunu demək istəyirdiniz. İndi mənim hazırladığım
Ramiz kardeşin kömürlüğünden kapitinliğe bakın diyorum. Bakı yaxşıydı. Aa, sağ olun. Ancak siz gördünüz de, mən özüm elə dedim ki, bu sizin ürəyiniz, bu mənim ürəyim. Tez təsdiqlədi, fikirləşmədən. Bəli. Tazra xanım, bu bunu yığışdıraq, bəyəxşi yaxşıydı. Yox, biraz bundan qabaq hazırladığımız kokteyli mən sonra təqdim edəcəm. Verilişin sonunda sizə təqdim edəcəm. Bəs bax, bu yaxın insanlarla işləmək necə? Asandır yoxsa çətindir? Ümumiyyətlə, sual hər üçünüzdədir. Bu sənət çətin sənətdir. Aha. Amma yəni, səbir tələb edir də. Səbir olsa, bir yerdə çalışmaq olur. Həm də mən həmişə nətər deyim, bunları sağlam tənqid eləmişəm də, yəni ki, bel olun, bel olun, sağ olsunlar. Hələ bir dəfə, yəni, demişlər. Üzünüzə qayıtmışlar, nə demişsiniz, eşidiblər. Bəs niyə onda deyirlər ki, yad olan insanlarla bir yerdə işləmək daha asan olur? Özünün yaxınındır, sözü ya deyə bilmirsən, ya deyirsən, haradasa o yad bir insana dediyin kimi qəbul etmir. Yox, biz ora oturanda yad, nətər deyim, yad kim olur da, yəni ki, sənət sənətdir, yəni. Musiqi musiqidir, yəni. Yox, ora əyləşəndə deyil, sadəcə bax, məşqlərdən söhbət gedir, məsuliyyətsizlikdən söhbət gedir. Ən azından el məclisinə də çıxanda siz yəqin ki, məşqlər eləyirsiniz. Yəni, məşqsiz necə çıxa bilərsiniz, elədir, elə deyil. Yoxsa elə gündəlik bir çıxışınızdır, gedirsiniz bir eyni repertuardır, toylarda. İndi ola bilsin ki, bir nəfər yerindən qalxdı, dedi ki, mənə bir baş sarı tel ifa elə. Yox, bizdə ümumiyyətcə hər bir musiqini ifa eləyirik çalışdığımız qədər. Yəni, toyda da gərək universal olasın, hər bir şeyi bacarasın. Muğam var, rəqs var, lirika var. Yəni, gərək hamısını, nətər deyim, xalqın tələbatını ödəyəsən. Cəmaat ki, səndən razı qaldı, səni dəvət edirlər. Yoxsa qalmadısa, hamı elə başı tutub qasır. Hə, mən belə görürəm ki, elə ansambldə siz danışırsınız, yerdə qalanlar da sizi dinləyirlər. Eşidərlər, eşitməzlər, artıq qalır onların öz insaflarda. Dedim, axı sualı hər üçünə vermişəm, elə siz danışırsınız. Böyüyümüz də ona görə o danışmada. Əlbəttə ki, ancaq mən siz söz hüququ vermişəm, danışa bilərsiniz burada. Çox sağ olun, mən reklamdan qabaq deyirdim, dediniz reklamlara çıxaq. Hə, düz deyirsiniz. Hə, mən də kokteyli içdim, unutdum. Ramil müəllim, yəni bizim mənim böyük qardaşımdır. Dayım oğlu Kamaləddin, yəni mənim əziyyət, üstümüzdə əziyyəti çox olub. Yəni bizim bu, yəni bu ərsəyə gəlməyimiz, hamısının əziyyəti bundadır. Budur Ramil müəllim, düz deyirəm. Nə yaxşı ki, Ramil bəy var imiş, yoxsa siz elə məsuliyyətsiz olarınız. Mən belə başa düşdüm. Düz deyirsiniz. Bugün kokteyldən sonra mən nə deyirəm, Samik bəy təsdiqləyir. Telefon bağlandığınızda. Alo, sabahınız xeyir olsun, xoş gəldik. Sabahınız xeyir xanım. Necəsiniz? Sağ olun, sağ olun. Biz Ağdam rayonundan zəng eləyirik. Çox gözəl. Çox gözəl. Qarayev Elman Namazoğlu zəng eləyək Hindistandan. Buyurun Elman bəy. Bu ağa müəllim uşaqlardır. Bunlar çox qəbiliyyətli, təbriyəli, tanınmış kişinin oğlu. Çox yaxşı müzikantlardır. Ağdam rayonunda bunlar Bərdə, Tərtər, Ağcabədi, Gəncə, Mingəçöl. Bunlar hər bir tərəfdə bunların çox böyük çağırışları var. Bunlara cəmat yaxşı inanır, yaxşı toylar aparırlar, yaxşı da məclislər aparırlar. Bunlar çox qəbiliyyətli insanlardır. Bunlara da sizə xahiş eləyirdi ki, onlara bir dənə şərait yazın, bir dənə yaxşı ağdanlı olduğumuza görə bizdən Qarabağ şikəstlər. Bugün bizim əskərlər insanımız səngərdə bir saat onlara baxır. İnşallah, inşallah. Ancaq bizim təşəkkür edirəm zənginizə görə, çox sağ olun və bütün hərbi xidmətdə olan əskərlərimizə burdan biz salamlarımızı göndəririk. Möhkəm olun, elə də möhkəmsiniz. Fasiləmiz var. Fasilədən sonra məsələ Qarabağ şikəstləri ilə davam edəcəyik. Sən yat ruhum varsa qayda yerdən
Vefadar görmeye Qarabağa gel. Aşeri yurtunu genç karış karış güzelliği görmeye Qarabağa gel.
sağ olun, təşəkkür edirəm. Doğrudan da Azərbaycanın bütün bölgələri gözəldir, səfalıdır, insanları gözəldir. Yəni, hara gedirsən, doğrudan da səfalı bir güşə görürsən, səfalı təbiət görürsən, gözəl qonaqpərvər bir insan görürsən. Bugün də Ağdamdan gəlib, Qarabağ şikəstəsi ifa etməsəydiz, qoy belə deyim. Yəqin ki, heç yerinə düşməzdir. Təşəkkür edirəm, səsinizə sağlıq. Bu gözəl ifadan sonra isə o qədər coşa gəlmişik ki, istəyirəm ki, ekran qarşısında əyləşən bütün tamaşaçılarımız da coşa gəlsin. Qalxsınlar verilişdən sonra, getsinlər marketlərdən. Bax, bu altınları alsınlar. Bu kiçik paketlərin içərisində sizin arzu etdiyiniz çox böyük hədiyələr var. Soyuducu, televizor, DVD, paltar yuyan, elektrik çaydan, kiçik xalçalar, hətta avtomobil həvəskarları. Yəqin ki, çoxdan avtomobil arzu eləyirsiniz. Bax, arzu etdiyiniz avtomobil bu kiçik paketlərin içərisində də az məbləğ ödəyərək böyük bir hədiyə əldə edəcəksiniz. Qızıl üzüyü ən yaxın insanınıza hədiyə edərək onu da sevindirəcəksiniz. Altınları sifariş etmək və ya qazandığınız hədiyələri əldə etmək üçünsə 055-874-7070 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Elə altınlardan sonra mən istəyirəm Gəncə şəhərində yerləşən Megastora təşəkkür edeyim ki, bax, burada hər gün ləzzətli kokteyllər hazırlayırıq və tərkibində istifadə etdiyimiz meyvələri isə Gəncə şəhəri Şah İsmail Xətaidə, keçmiş Heydər Əliyev prospektində yerləşən Megastordan əldə edirik. Siz də gedin, alış-verişinizi oradan edin, çünki orada bütün axtardığınız ərzaqları əldə edəcəksiniz. Bir anons dedim, sonra yenə qayıdarıq qonaqlarımıza. Saat 14-də Sona ilə Muradın təqdimatında marifləndirici veriliş yayımlanacaq. Yaşamaq gözəldir. Onlar görək nələr hazırlayıblar. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli, uğurlu olsun. Mən də salamlayıram ekran qarşısında əyləşən tamaşaçılarımızı və demək istəyir ki, bugün 14:00-da Yaşamaq gözəldirin efirində nə olacaq? Xüsusilə ailə qurmağa hazırlaşanlar, ailə quranlar, övlad gözləyənlər, ümumiyyətlə hər kəs diqqətli olsun. Biz bu dəfə hamiləlikdən və hamiləlik müddətindən mənfi rezus faktoru olan insanlardan danışacaq. Belə deyək, mənfi qanı olan insanlardan danışacaq. Bunun hamiləliyə nə dərəcədə təsiri var? Əziz xanımlar, diqqətli olun. Studiyada mütəxəssisimiz olacaq və bu barədə danışacaq. Odur ki, diqqətiniz bizdə olsun. Saat 2 tamamda Region TV nəfərdə digər mövzularımız da olacaq. Hər birinizi gözləyəcəyik. Hələlik. Uğurlar, demək olar ki, artıq son dəqiqələrimizə keçirik. Siz niyə startda dayanmısınız? Sağollaşmada deyəsən, çıxıb gedirsiniz. Bu nəyin əlaməti idi? Darıxmısınız, yoxsa necə? İstiyotun əlaməti idi, ayağa qalxmaq üçün. Burada da bir xatirə qoyub gedirsiniz. İnşallah bir də görürsünüz ki, deyirsən ki, bax, haradasa yaşadım bir ay, iki ay, üç ay. Yadda qalan xatirən nə olur? Burada da yəqin ki, yadda qalan xatirə olacaqdır ki, haradasa bir gülə-gülə, ancaq Kəmaləddin bəy tez tərpəndi. Tez tərpəndi, içmədi ki, ancaq mən onu nəzərdə tutmamışam. Özü istədi, verdim. Dedim, indi verməyəcəm, deyəcək, görəsən mənə nə üçün vermədi. Nazirə xanım, biz də sizə çox minnətdarıq. Çox gözəl veriliş aparırsınız. Yəni, yüzünüzə tərifləmirik sizi. Yəni, çox sağ olun, çox razı qaldıq sizdən. Sizi canlı, yəni, belə görmək bizə çox xoş oldu. Çox sağ olun. Təşəkkür edirəm bu bizim dəvət etdiyimiz qonaqların sayəsində. Biz hər gün burada oluruq. Yəni, müxtəlif mövzu da qoya bilərik. Ancaq doğrudan da bir verilişi baxımını eləyən dəvət etdiyimiz qonaqlarımızdır. Biz də çalışırıq ki, bölgələrdən, haradasa sənəti olan sənətçiləri, insanları dəvət eləyək. Burada bizim həm verilişimiz çox gözəl keçin, həm də insanlar, ekran qarşısında əyləşən insanlar, eyni insanları nə qədər görmək olar? Yəni, bizim bölgələrimizdə də çox böyük, çox gözəl, çox, necə deyərlər, aşkara çıxartmaq üçün lazım olan sənətçilərimiz var. Biz də axtarıq, arayırıq, tapırıq, onlara da buradan sağ ol deyirik ki, sözümüzü yerə salmırlar, gəlirlər burada qızıl kimi vaxtlarını bizimlə bərabər keçirirlər. Bax belə. Təşəkkür edirəm. İnşallah yəqin ki, uğurlarınız çox olar, yenilikləriniz olar. Biz də dəvət eləyərik, bizim də ötəmizə nə düşür sizi dəvət etmək, bu gözəl sizin işlərinizi burada bizimlə bərabər tamaşaçılara seyr etdirmək. Çox sağ olun, minnət sağ olun. Bu qədər, hə?
Mən dedim yeniliklər, deyin ki, inşallah yeniliklərlə gələcəyik, yeniliklər təqdim edəcəyik. Zamiq bəy, təşəkkür edirəm, çox sağ olun. Siz bugün bizim musiqiçilərin yanında əyləşdiniz, ancaq gördünüz ki, bizim də musiqiçilərimiz necə gözəl məşq etmədən gələn bütün qonaqlarımıza qoşulurlar, onları müşahidə edirlər. Mən də təşəkkürüm bir də musiqiçilərə. Sağ olun qardaşlar. Çox gözəl, çox razı. Çox gözəl musiqiçilərdir. Allah canları sağ eləsin. İnşallah, yenə inşallah gələrik bu kanala, inşallah yenə bunlar bizim üçün. Gözəl musiqiçilərdir, minnətdarıq. İnşallah və bugünlük bizlik bu qədər inşallah. Mən də, hər birimiz inşallah deyilib, əlbəttə ki, sabahki günümüzü açmaq üçün yatanda da, duranda da bu sözü işlətməliyik. Sabah eyni vaxtda, Touch Show-da saat 10-da görüşərik. Bugün sağ olun deyin, hələlik deyirəm və gözəl bir yanıq kərəmi ilə bugünkü verilişimizi bitiririk. Yəqin ki, sazı da köhləmisiniz, hə, Ramin bəy? Yoxsa hələ saz köhləyəcəksiniz? Yox, hazırdır, hazırdır. Saz həmişə hazır vəziyyətdə qalır, sazı köhləməyə ehtiyac yoxdur.